الخلائق اجمعين باعث الانبیاء والمرسلین خالق السماوات والارضین ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا ابي القاسم المصطفى محمد. و آله الطيبين الطاهرين المعصومين و لعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. Dualarımızın, ibadet ve itaatlerimizin kabuluna, günahlarımızın bağışlanmasına, İmam Zaman Aleyhisselam'ın salamat olması ve zuhurunun tecil olmasına salavat zikriyle. Ünsiyyətin ədəblərindən biri danışıq mədəniyyətidir. Bir var, insanın ünsiyyəti rəftarla bağlıdır. Bir var, insanın ünsiyyəti danışıqla bağlıdır. Yəni, bir var, insanın dostu ilə, atası ilə, anası ilə, xanımı ilə, övladı ilə rəftarı necə olmalıdır? Bir də var, insanın danışığı necə olmalıdır? İnsan ünsiyyət quranda necə danışmalıdır? İnsan fərqli şəraitlərdə fərqli təsirlərə düşə bilir. Və insan hər düşdüyü şəraitdə danışıq ədəblərinə görə riayət eləsin. Yəni, insan sevinəndə necə danışmalıdır? İnsan qəzəblənəndə necə danışmalıdır? İnsan zarafat eləmək istəsə necə danışmalıdır? İnsan fəqirlə necə danışmalıdır? İnsan sərvətli ilə necə danışmalıdır? Bunların hamısının insan gərək ədəbini bilsin və riayət eləsin ona. Yəni, insan hansı şəraitdə, hansı üslubdan istifadə eləməlidir? Hansı vasitələrdən, hansı yollardan istifadə eləməlidir? Qur'an-ı Kerim bizə bəzi danışıq üslublarını öyrədir. Yollarını göstərir Allah Quranda. Ki buyurur, danışmaq üçün bu xüsusiyyətlər insanda olmalıdır. O xüsusiyyətlərdən birincisi ki, insan danışanda ona riayət eləməlidir. Allah Quran-ı Kerimdə buyurur, o elm və agahlıqdır. İnsan danışanda gərək danışdığı söz barəsində xəbəri məlumatı olsun, elmi olsun, danışdığı mövzu barəsində agahlığı olsun, bilsin nədən söhbət gedir. O söz ki, danışırsan, onun barəsində gərək məlumatın olsun. Danışdığın məsələ barəsində mövzudan xəbərin olsun. Bu, sadə bir məsələ deyil. İnsana sadə gələ bilər. Amma sadə bir məsələ deyil. Allah Quran-ı Kerimdə buyurur, şeytan səy eləyir. Şeytan cəhd eləyir. Şeytan çalışır ki, sizə təlqin eləsin, sizə vəsvəsə eləsin ki, agahlığınız olmayan sözlər danışasınız, məlumatınız olmayan sözlər danışasınız. Elə bir söz danışasın ki, özünün heç o məsələ barəsində xəbərin yoxdur. Şeytan cəhd eləyir, insan belə sözlər danışsın. Bu ciddi bir məsələdir ki, Allah Quran-ı Kerimdə bunu şeytanın hiləsi kimi bizə tanıtdırır. Allah bizə əvvəlcədən xəbərdarlıq eləyir ki, şeytan ki, sizə müxtəlif yollarla çalışacaq sizə vəsvəs eləsin, sizə təlqin eləsin, o yollardan biri budur. Çalışacaq sizə
təlqin eləsin ki, məlumatın olmayan sözlər danışasan. Allah əvvəldən bizə xəbərdarlıq elə ki, şeytan bu işi görəcək, siz diqqətli olun. Buyurur, və ən təqulu ələlləh ma la tə'ləmun. Allah buyurur, şeytan sizə təlqin eləyir, şeytan sizə vəsvəs eləyir. Nəyi? O şey danışasınız ki, o şey barəsində xəbəriniz yoxdur. Danışdığı mövzu barəsində insanın xəbəri yoxdur, amma danışır. Orada danışır, burada danışır. Məsələn, həqiqətin bilmir, an nədən ibarətdir. Həqiqətən bu söz necə olub, onu bilmir. Amma danışır. Allah buyurur, şeytanın işlərindən biri budur. Şeytanın gördüyü işlərdən biri budur. Və yaxud danışır, xəbəri olmayan bir məsələ barəsində o məsələni nisbət verir kiməsə. Allah buyurur, insanlara şeytan vəsvəs eləyəcək. İnsan özünün məlumatı olmadığı bir məsələni nisbət versin kiməsə. Kiməsə aid eləsin o məsələ. Halbuki özü heç məsələni dəqiq bilmir. Elə bir mövzudan danışır ki, o mövzu barəsində özünün məlumatı yoxdur. On bunun ağzından eşidib. Gedib hardasa oturanda kimsə nəsə deyib, ondan eşidib. Bu qədərdir məlumatı. Amma danışır. Ya girib sosial şəbəkədə hardasa nəsə görüb, bir dənə bir yazı. O yazı buna bəs eləyib. O yazı ilə həqiqəti tapıb, haqqı tapıb. Heç birinin namaza dəvət eləmək lazım olsa, o qədər canfəşanlıq eləməz. Birini günahdan çəkindirmək lazım, o qədər canfəşanlıq eləməyəcək. O sosial şəbəkədə gördüyü sözü o qədər canfəşanlıqla orada-burada danışır. Bir şey ki, onun məlumatı yoxdur su barədə. Bir cümlə, iki cümlə hardasa nəsə yazı görüb. Həqiqətən bu məsələ necədir, son dəqiqliyində bilmir. Və buradan başlayır ictimai problemlər yaranmağa. Əgər insanlar cəmiyyətdə məlumatları olmayan sözləri danışmağa başladılar, ictimai problemlər yaranacaq. O bundan inciyəcək, bu ondan inciyəcək. Fitnələr belə şeylərlə yaranır cəmiyyətdə. O vaxtı ki, insanlar bilmədikləri sözləri danışırlar. Məlumatı olmayan sözü danışır. Ya məlumatı olmayan bir şeyi nisbət verir ki, məsələn. Artıq kimisə mühakimə eləmək rahatlaşıb cəmiyyətdə. Üç kəlmə, beş kəlmə kimdənsə nəsə eşidirik. Eşidəndən sonra artıq nisbət də verə bilir ki, bu məsələ, filan kəs bu məsələdə düzdür ya səhvdir. Nisbət verir artıq məsələyə. Artıq mühakimə gedir. Quran-ı Kərimdə bu ciddi bir məsələdir ki, Allah xəbərdarlıq ki, şeytan bu vasitə ilə sizə nüfuz eləyəcək. Şeytan bu vasitə ilə sizi bir-birinizə vuracaq, bir-birinizin qanında üz-üzə qoyacaq sizi. Bilmədiyiniz sözləri danışdıracaq sizə. Bu o qədər ciddi məsələdir. Allah hətta peyğəmbərinə belə bunu keçmir. Hətta peyğəmbər eləsə bu işi, hətta ona belə keçmir. Hələ peyğəmbərin ki, bizimkindən fərqli bir məsələdir. Nuh peyğəmbər, ki, tufan gələcəkdi, hamı minməli idi gəmiyə. Bilirsiniz, Nuhun oğlu qəbul eləmədi Nuhu. Nuhla gəmiyə minmək istəmədi. Allah ki, bu məsələni Nuha əvvəlcədən xəbər vermişdi. Allah orada Nuha demişdi ki, Nuh, bu məsələdə ki, tufan gələcək, hamı məhv olacaq, sənin əhlün, sənin ailən zərər görməyəcək. O vaxt ki, Nuh artıq yəqin elədi, başa düşdü ki, yox, oğlum minmir məndən gəmiyə. Oğlum gəlməyəcək məndən. Onda Quran-ı Kərimdə ayə var, Allaha ərz eləyir ki, ilahi, axı sən mənə demişdin ki, mənim əhlim, mənim ailəm zərər görməyəcək. Amma mənim oğlum gəlib minmir gəmiyə. Mənim oğlum zərər görəcək. Xətər var. Rəbbi, ay mənim Rəbbim, innəbni min əhli. Özü ədəblə danışır, deyir, ay mənim Rəbbim, bu oğlum mənim əhlimdəndir. Mənim ailəmdəndir.
Demir, sən söz vermişdin, niyə söz və əməl eləmirsən? Allahın bir növ elə bil, düzdür buna, Allahın buna ehtiyacı yoxdur. Bir növ ədəblə elə bil, yadına salır ki, ilahi, sən demişdin, əhlin zərər görməyəcək, oğlum mənim əhlimdəndir. Və mən başa düşmüşəm ki, oğlum da minmir gəmiyə, ziyan görəcək. Cavab ki, bəllidir, Allah cavab verir ki, Nuh, oğlum sənin əhlindəndir. Oğlum sənin övladın sayılmır Allahın nəzərində. Ondan sonra bir qəribə söz buyurur. Buyurur, fəla təsəlni ma ləysə ləkə bihi elm. Buyurur, Nuh, məndən, Allah buyurur, Nuh, məndən məlumatın olmayan şey barəsində söz soruşma. O şey barəsindəki xəbərin yoxdur, xəbərin olmayan şey barəsində məndən söz soruşma, məndən bir şey istəmə. Bilmədiyim bir şeyi məndən istəmə, Nuh. Allah deyir. Sən ki, deyirsən, bu oğlum mənim əhlimdir. Sən bilmirsən, bu sənin əhlindir ya yox. Onu mən bilirəm, kim sənin əhlindir. Və Nuh'a xəbərdarlıq edir ki, məlumatın olmayan şey barəsində məndən bir şey soruşma. Xəbərin olan şey barəsində danış. O mövzu barəsindəki xəbərin yoxdur, danışma. Sən hardan bilirsən, oğlun sənin əhlindir ya əhlindir? Onu Allah bilir, oğlun sənin əhlindir ya əhlindir? Hətta peyğəmbər olsa belə, Allah buyurur, gərək peyğəmbər də olsan, bildiyin şey barədə danışasan, bilmədiyin şey barədə danışmaya. Bir dənə hədis var, çox dəqiq hədisdir. Çox dəqiq. İmam buyurur, insan danışanda hətta bir faiz ehtimal verir ki, bu danışdığı söz düz söz deyil. Qulağa suna hədisə. Hətta bir faiz ehtimal verəsən ki, bu söz bəlkə də düz söz deyil, bir faiz. İmam buyurur, əgər hətta zərrə qədər ehtimal versən ki, bu söz düz olmaya bilər, buyurur, o sözü danışma. 99% bilirsən, bu düzdür. Bir zərrə ehtimal verə bilərsən ki, bu söz düz olmaya bilər, buyurur, onun belə sözü dilimə yatırmə, danışma. Məsələn, bir hədisdir demək istəyirsən, bir mövzu barəsində söz demək istəyirsən, 90% ehtimal verirsən ki, bu elə bu cür olub. 10% ehtimal verirsən ki, mümkündür ki, bu cür olmaya, imam buyurur, onu danışma. O sözü danışma. O şeyi danış ki, yəqin bilirsən ki, bu cür olub. Yəni, 100% bilirsən ki, bu məsələ elə bu cür olub. La təqul, ma la tə'ləm. İmam buyurur, o şeyi ki, bilmirsən, demə. Arxasına bax. Buyurur, fətut tə'əm bima tə'ləm. Buyurur, niyə? Buyurur, ona görə ki, səndən sonra düz danışan biri də, düz danışanda cəmaat ona inanmayacaq. Əgər sən bir dəfə yalan bir şey danışdın, səndən sonra biri doğrudan da düz sözü danışanda ona da inanmayacaq. Deyəcəklər, mümkün deyil, bu da yalan danışır. Çünki bundan əvvəlki danışır da yalan. Bundan əvvəlkinin dediyi söz düz çıxmamışdı. Mümkün deyil, bu deyən də düz çıxmasın. Sən səbəbi olacaqsan, artıq səndən sonra düz danışan insana da cəmiyyət şəkk eləsin, şübhə ilə yanaşsın. Halbuki o düz danışandır. Ona görə imam buyurur, bir zərrə ehtimal versən ki, sözündə yanlışlıq ola bilər, o sözü danışma. Çünki sən səbəb olarsan, insanlar düz danışan insana qarşı bədbin olsunlar. Bu birinci xüsusiyyət. Ki, insan danışanda gərək danışdığı mövzunu, danışdığı söz barəsində məlumatı olsun, agahlığı olsun. Xəbəri olsun bu mövzu nədən, söhbət nədən gedir burada. İkinci xüsusiyyət ki, insan danışanda ona riayət eləməlidir, inancdır. İnam, əqidə. İnsan danışanda gərək öz danışdığı sözə, özü inansın.
Deyə bilərsiniz, belə bir şey ola bilər. İnsan inanmadığı şey niyə danışsın ki? Olur belə bir şeylər. Bəzən insan elə danışdığı sözü özü qəlbən inanmır. Özü qəlbinin dərinliyində başa düşür. Bilir ki, bu məsələ bu cür deyil. Amma danışır. Amma danışır. Öz danışdığın sözü gərək özün inanasan. Mümkündür insan düz söz danışır. Danışdığı söz düzdür. Amma o düzün özünə insan inanmır. Bu da mümkündür. Hər düz danışan insan o deməkdir ki, öz düz danışdığına inanır. Baxın, bir var insan yalan danışır, bu başqa məsələ. Bir də var insan düz söz danışır, amma öz danışdığı düz sözə özü inanmır. Qur'an-ı Kerimdə Allah Peyğəmbərə buyurur, Peyğəmbər, münafiqlər ki, sənin yanında danışırlar, münafiqlər. Allah buyurur, Vəllah yəşhədu innəl münafiqin ləkəzibun. Allah buyurur, Allah şahiddir. Allah bilir ki, münafiqlər yalan danışırlar. Allah buyurur, Peyğəmbərə, Peyğəmbər, mən bilirəm ki, onlar yalan danışırlar. Nəinki danışdıqları söz yalan sözdür, ya? Məsələ budur. Yox, münafiqlər düz danışırdılar. Bəs niyə Allah deyir, onlar yalan danışırlar? Və münafiqlər Peyğəmbərə nə deyirdilər? Münafiqlər Peyğəmbərə deyirdilər, ya Rəsulallah, sən Peyğəmbərsən, sən Allahın göndərdiyi Peyğəmbərsən, sən göndərdiyi Peyğəmbərə iman gətirmək lazımdır. Münafiqlər ilə bunu deyirdilər. Amma Allah ayədə buyurur ki, Peyğəmbər onlar yalan danışırlar. Axı, yalan danışmırlar, deyir, doğrudan da deyir ki, təsdiqləyir ki, sən Peyğəmbərsən. Niyə Allah deyir, o yalan danışır? Çünki Allah deməkdir, Peyğəmbər o özü, dediyi sözə özü inanmır. O ki, deyir, sən Peyğəmbərsən dilinlə, düz söz deyir. Düzdür onu deyir, amma onun qəlbinə bir dənə baxsan, görərsən ki, qəlbində bir zərrədir, özü dediyi sözə özü inanmır. Özü qəbul eləmir, sən Peyğəmbərsən. Məcbur olub, şərait belə gətirib, desin ki, bəli, sən Peyğəmbərsən. Şərait onu vadar edib. Şərait olsaydı, elə dili ilə də inkar eləyərdi. Qəlbi inkar eləyir. Öz dediyinə özün əqidəsi yoxdur. Ona görə bunu, innəl münafiqin ləkəzibun. Münafiqlər yalan deyirlər. Nəinki dedikləri söz yalandır? Yox, iddiaları yalandır. Baxın, iddiaları. O şey ki, iddia eləyir, ha, münafiq. İddiası nədir? Ki, sən Peyğəmbərsən. O iddianın özü yalandır. Axı, sən onun Peyğəmbərliyini qəbul eləmirsən. Danışdığı düzdür, iddiası yalandır. Bəzən belə olur. İnsan düz danışır, amma yalan iddialar eləyir. Sən özü inanmır ona. Özünə qidəsi yoxdur ona. Quranda Allah bu məsələyə neçə yerdə işarə eləyir. Təkidlə bizə başa salmaq istəyir. Ki, o mətləbi ki, izhar edirsən, aşkar edirsən, o məsələyə özün birinci inan. Özün həqiqdən olsun. Qalətil ə'rab, amənna. Gəldilər bəziləri Peyğəmbərin yanına. Dedilər ki, deyərik, bu sadə bir şeydir. Bəli, Allahın ona nazil elədiklərinə Peyğəmbər iman gətirmişdir. Sadə deyil əslində. Allah deməsidir, Peyğəmbər hər nəyi ki danışıb, onun hamısına qəlbən özü inanır, təsir eləmir. Çünki mən onu zahirin qəbul eləmişəm, bəli, qiyamət olacaq, Allah bizi sorğu-sual eləyəcək, əməllərimizi hesab kitaba çək. Bunları zahirən biz iman gətirmişik, amma qəlbimiz hələ buna bəli deməyib. İnanc, əqidə o ürəkdə gəlib formalaşmayıb. Belə bu mövzuda nə qədər hədislər var da? Ki, insan ölüm bilsəydi, nə olan şeydi, heç vaxt gülməzdi. Biz bilirik də ölüm nədir. Bəlkə də hər gün görürük, kimsə ölür, kimsə dünyasını dəyişir. Biz ki, o ölümü görürük və gülürük rahat şəkildə. Bu tərəfdən Peyğəmbər deyir, başa düşən olsa heç təbəssüm eləyə bilməz. Buradan başa düşülür ki, yox, məsələnin bir zahiri var bizim gördüyümüz tərəf. Bir də onun iman tərəfi var, batın tərəfi var. Ora gedib çatanda insan dəyişilir, insan başqa cür olur.
Və Allah buyurur, Peyğəmbər elə bir məqamın sahibidir ki, ona nazil olan bütün hər şeyə iman gətirib. Yəni, qəlbən onun hamısını, o həqiqətləri dərk edib. Qəlbən. Bu Peyğəmbərin böyük vəsfidir. Ona görə Əl-Əleyhissalam deyirdi ki, bu an pərdələr çəkilə, bu sözlər böyük sözlərdir ya, bu an pərdələr çəkilə, qiyamət baş verə, buyurur, mənim halımda dəyişiklik olmaz. Allah qiyaməti necə vəsf edir? Allah vəsf edir, deyir, qiyamət bir səhnədir ki, balaca uşaq qəbirdən qalxanda onun vəhşətindən onu yaşlı bir adam kimi görərsən. Bir anın içində elə bir 60 il qocaldı, 70 il qocaldı vəhşətindən. Bir səhnədir ki, vəhşət elə bir həddədir ki, ana öz balasını atıb qaçır. Burada ölməyə razıdır balasından ötürü. Orada balanı atıb qaçır. Belə bir səhnə, belə bir vəhşət, Əl-Əleyhissalam deyir, o səhnə indi baş verə, görərsiniz ki, mənim halımda dəyişiklik yoxdur. Mən elə bu cür, indi necəyəm, orada da o cürəm. Niyə? Çünki qiyamət, ölüm, qəbir, bütün bu məsələləri onun qəlbi, onun iman gətirib, onda bir dəyişiklik olmayacaq. Bilsən, bizdə niyə dəyişiklik olur? Çünki ruhumuz heç vaxt görmədiyi bir vəhşəti görür, düşür o vəziyyətə. Onun ruhu onu onsuz da qəbul edib. O bizim, mənim kimlərin ruhudur ki, iman o həddə çatmamışdı deyə o səhnə baş verir, o vəhşət yaranır. Odur Peyğəmbər, Quran Allah deyir, ona nazil olanı iman gətirib. Bu, böyük vəzifdir Peyğəmbər üçün. Bəzən insan özü danışdığı sözə özü inanmır. Necə ola bilər bu? Olur ha bu şeylər. İnsan bir şeylər danışır, amma heç özü həqiqətində inanmır ki, bu məsələ bu cürdür. Muaviyyənin yanında cəmaat toplaşmışdı. Ətrafında insanlar vardı Muaviyyənin. Bilirdilər ki, Muaviyyə bu məqamın sahibidir. Yəni, yaxın ətrafı, əmras kimlər ki, var idi Muaviyyənin yanında. Onlar yaxşı bilirdilər ki, Muaviyyə müsəlmanların xəlifəsi ola biləcək bir adam deyil. Amma danışanda nə danışırdılar? Deyirlər, bu müsəlmanların xəlifəsidir. Özü bilir ki, bu deyil. Ha? Özü dediyi sözü özü inanmır. Özü bilir ki, bu cürdür. Əmras Muaviyyəni tərifləyirdi. Görürsən, doğrudan Əmras inanır o təriflərə. Doğrudan qəbul edir ki, Muaviyyə o məqamın sahibidir. Yox, Əmras bilir Muaviyyə kimdir. Amma cəmaat üçün də tərifləyir. Bir dəfə Muaviyyə Əmrasa dedi ki, sən Siffeyn döyüşündə mənə hilə qurdun. Hilə işlətdin mənə qarşı. Yadındadır. Mənə aldatmaq istəyirdin. Dedi ki, mən nə hilə işlətmişəm? Nə vaxt işlətdim? Neynədim? Muaviyyə dedi, yadındadır, Siffeyn döyüşündə istəyirdim məni meydana çıxardasan, əli ilə vuruşum. Bu sənin hilən idi. Sən istəyirdim mən çıxım, əli məni öldürsün. Baxa, dedi, yox, cənab xəlifə, mən hilə işlətməmişəm. Əgər sən çıxsaydın əli ilə meydana, öldürsəydin də, ölsəydin də, hər ikisində cənnətə gedəcəkdin. Mən istəyirdim, sən cənnətə gedəsən. Muaviyyə başladı gülməyə, dedi, bu işlətdiyin hilə, Siffeyndə işlətdiyin hilədən böyüdür. Çünki biz ikimiz də bilirik ki, mən öldürsəm də, ölsəm də, hər ikisində cəhənnəmə gedəcəm. Biz onu ikimiz də bildik. Sən buradan bura mənə deyirsən ki, sən öldürsəydin də, ölsəydin də cənnətə gedəcəkdin. İndi işlətdiyin hilə ondakindən böyüdür. Yenə hilə işlədirsən. İkimiz də bunu bildik. Əmras bilir. Əmras bilir Muaviyyə cəhənnəmə gedəcək. Amma cəmaata deyir, bu cənnət əhlidir. Görürsən, insan bəzən bilir. Məsələn, həqiqətin bilir. Amma başqa şey danışır. Yəni, danışdığına özü inanmır insan. İnsanın dili bir şey deyir. Qəlbi başqa bir şey deyir. Zahirən bir söz danışır. Ürəyində istədiyi, planlaşdırdığı başqa şeylər. Qəlbi gəlib həmin o danışdığı sözün yəqininə çatmayıb.
Həsəni Bəsri Əli əleyhissalamın yanında idi. Cəməl döyüşündə gəldi İmam Əliyə şikayət elədi. Bax buna. Gəldi Əli əleyhissalama etiraz elədi. Ki, biz niyə bu cəməldə bu insanlarla vuruşuruq? Bu faciədir. İnsan güya imama iman gətirib. Güya onu Allahın höccəti kimi qəbul eləyib. Bu tərəfdən də bir hadisə olur. İmam bir qərar verir, onun qərarına etiraz eləyir. Dedi, biz niyə bunlarla vuruşuruq ki? Bunlar namaz əhlidir, bunlar Quran əhlidir, bunlar iman gətirmiş insanlardırlar, bütün günü Quran oxuyurlar. Biz Quran oxuyan insanlarla niyə vuruşuruq? O etiraz elədi. Əli əleyhissalam dedi, sənin ki, belə əqidən var, get, burada niyə deyəmirsən, get onlara kömək elə də. Sən həqiqətən də inanırsansa ki, bunlar Quran əhlidir, bunlar mömin adamlardır və biz gəlmişik möminlərlə vuruşmağa, sən əgər buna həqiqətən belə inanmırsansa, burada niyə deyəmirsən, get, möminlərə kömək elə də. Əgər sən Əliyini belə tanımırsansa ki, Əli haqq əhli ilə gələ üz-üzə dayana, sən Əliyini belə tanımırsan, onda Əliyinin yanında dayanma, ged o tərəfə. Əgər sən Əliyini belə tanımırsansa ki, Əli kimlə üz-üzə dayansa, qarşı tərəf batildir. Belə tanımamırsansa, Əliyinin yanında durmağa dəyməz ki. Əliyinin yanında dura bilərsən, amma heç özün Əliyinin imamlığını iman gətirməmsən. Çünki iman gətirsəydin, qəbul eləyərdin ki, Əli kimlə üz-üzə dayanıb, o batildir. Dildə imam kimi qəbul eləyir, dildə. Amma qəlbində imanı yoxdur. Qəlbi o dili dediyinə iman gətirməyib. Çünki imamın atdığı addımları şübhə eləyir, şəkk eləyir. Niyə bəzi insanlar imam zamanığa gələndə illərlə həsrətin çəkdiyi insana qarşı, intizarın çəkdiyi insana qarşı etiraz eləyəcəklər? Bunlar ki, sözlərimdir, bunlar ki, hədislərdir. Niyə insan bir ömür imamın intizarın çəkə, intizarın çəkdiyi insan gəlib, indi deyir, get bu işi belə elə, qəbul eləyə bilmir. Çünki imamı qəlbən qəbul eləməmişdi ki, dili ilə qəbul eləmişdi. İmam indi ondan ciddi bir şey istəyir, əməl eləyə bilmir. Qəlbən qəbul eləyən Malik Əşdər idi ki, gedib Muaviyyənin düz yaxınına çatmışdı ki, həlak eləyəcəkdi onu, fitnənin mənbəyin kəsəcəkdi. Əli əleyhissalamın bir kəlmə sözünə ki, qayıt dala, demədi ki, da bura qədər çatmışım, öldürüm, qayıdaram. Bir kəlmə ki, qayıt dala, qayıt. Halbuki bəllidir ya, bunu öldürməsən, sonra nə fitnələr baş verəcək. Amma imam deyirsə, qayıt, qayıt. Bu qəlbi imandır. Bunu hər adam eləyənməz. Ki, rəvayətdə görmüşəm, Malik, imam ki, ona xəbər göndərmişdi, qayıt dala, ağlaya-ağlaya qayıdırdı. Çünki bilirdi ki, bunu öldürməmək nələrə səbəb olacaq. Amma söz imam sözüdür. Əgər Əli əleyhissalam deyirsə, qayıt, nə faciə baş verir versən, imam deyibsə, qayıt, qayıt. Bu həddə gəlib çatmayanda, imam deyəndə, yox, sən də bir təklif verirsən qabağına. İmam bir göstəriş verir, birini də sən verirsən. Bəlkə belə eləyək. Belə olur. Ona görə insan görək, dediyi sözə özü inansın, özü İman gətirsin, özünün əqidəsi olsun. Harun Ər-Rəşid tarixin zalim insanlarından biridir. Gəldi, əyləşdi, Füzeyl əxlaq dərsi dedi, Füzeylin əxlaq dərsidir. Füzeyl başladı qiyamətdən danışmağa, biraz qəbirdən danışmağa, insanın sorğusalı, hesab kitabı. Bu şeylərdən danışmağa başladı, Harun başladı şiddətlə ağlamağa. Hala düşdü, biraz təsirləndi. Bəlkə də o ağlamaq özü də bir yalan imiş. Ağladı,
Vəziri gəldi Füzeylə dedi ki, sən bu nə sözlərdir danışırsan? Yaxşı sözlər danışırsan, bəziləri öyrəşiblər axı. Harun kimiləri görəndə gərək elə ancaq tərifləyəsən. Yəni, sən Haruna qiyamətdən niyə danışsan? Danış cənnətdən, çünki Harun cənnət əhlidir. Möminlərin əmiridir, cənnətə gedəcək. Sən qiyamət, əzab, buna niyə bundan danışır? Bu, onsuz da cənnət əhlidir. Füzeyl qayıtdı, dedi, elə sənin kimlər bunu bədbəxt eləyiblər. Elə sənin kimi danışıblar, belə bu vəziyyətə düşüb. Özü inanıb, özünə ki, doğrudan da elə mən deyəsən cənnətə gedəcəm, ha? Sənin kimi yalandan bunu tərif eləyənlər elə inandırıblar buna ki, bu boyda zülümdən elə cənnətə gedəsən, ha? Narahat olma. Siz elə bunu bədbəxt edəmiz. Bir şey ki, sən bilirsən ki, Harun bu əməllərlə cənnətə gedə bilməz. Sən özün yaxşı bilirsən bunu. Amma özün durub yalandan tərif edirsən onu. İnsan ikinci xüsusiyyət ki, danışanda ona riayət eləməlidir. O xüsusiyyət budur ki, insan özü öz danışdığı sözə inanmalıdır, əqidəsi olmalıdır. İnanc mühümdür. Və üçüncüsü ki, insan danışanda ona riayət eləməlidir. Buyurublar, insanın gərək danışdığı sözü ədəblə danışsın. Qaydasını bilsin danışmağın. Üç dənə mühüm xüsusiyyətdir ki, insan danışanda bu xüsusiyyətlərə gərək riayət eləsin. Əgər o iki dənə xüsusiyyət ola, amma danışığı ədəblə olmaya yenə yaxşı olmayacaq. Sözü düz deməyi bacarmalıdır, kimə necə deməyi bacarmalıdır, hansı sözü harda danışmağı bacarmalıdır. Bunlar mühümdür danışıqda. Hər sözü hər yerdə deməzlər, hər sözün öz demək qaydası var, deyiliş qaydası var. Hər insan hər cür şəraitdə qəbul eləmir. Bəzi insan var, onu təklikdə desən qəbul eləyər. Bəzi insan var, ona başqasının vasitəsi ilə desən qəbul eləyər. İnsan gərək bu ədəblərinə riayət eləsin. Ki, danışıq xüsusiyyəti, bu üç dənə xüsusiyyət insanda gərək mömin insanda formalaşsın və mömin bu xüsusiyyətlərə riayət eləsin danışanda. Ki, onun insanın danışığı Allah bəyənən danışıq olsun. Allah bizləri bu hədis və ayələrə əməl eləyənlərdən qərar versin, inşallah. İlahi pərvərdigara, sənə ant veririk izzət-i əzəməti və xatir. İlahi, sənə ant veririk əhl-i beytin hörmətinə, İmam Zaman ağanın zuhurun təcil elə. İlahi, gözlərimizi İmam Zaman ağaya baxmaqla nurani elə. İlahi, qəlblərimizi İmam Zaman ağanın mərifət və məhəbbəti ilə nurani elə. İlahi, İmam Zaman ağanın zuhurun bizim zamanımızda qərar ver. Amin. İlahi, iltimas-ı dua istəyənlərin hacətlərin rəva elə. Amin. İlahi, xəstələrimizə şəfa kəramət elə. Amin. İlahi, məxsusən nəzərdə olan xəstələrimizə şəfa kəramət elə. Amin. İlahi, evi olmayanlara ev nəsib elə. Amin. İlahi, borcu olanların borcun qaytarmaqda onlara yardımcı ol. İlahi, günahlarımızın üstündən qələmi əff etək. İlahi, bu cümə gününü bizlərə mübarək qərar ver. İlahi, yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə. İlahi, ölən günümüzə qədər bizlərə minnətsiz ruzi nəsib elə. İlahi, bizləri elm və əməl əhlindən qərar ver. İlahi, haqqı batildən ayırmağa bizlərə furqan əta elə. İlahi, bu cəmin hər birinin nə qədər hacət və istəkləri var, Allahlığın hörmətinə rəva elə. İlahi, Hüseyniyyədə əyləşən ana və bacılarımızın nə qədər hacət və istəkləri var, Allahlığın hörmətinə rəva elə. İlahi, dünya və axirət bizləri Quran və əhl-i beytdən ayrı salma. İlahi, axır aqibətimizi xeyirli qərar ver. İlahi, dünyada əhl-i beytin ziyarətin qiyamət günündə şəfaətin bizlərə nəsib elə. İlahi, İslama xidmət eləyənləri müvəffəq elə. Məxsusən bu məsciddə əvvəlindən bu günə qədər ki, nə qədər xidmətlər olunub və məxsusən keçən cüməki qardaşlarımız xidmət elədilər, zəhmət çəkdilər, onların xidmətlərin onlardan ali dərəcədə qəbul elə. İlahi pərvərdigara, bu məscidin müşkürlərini xanım Zəhra hörmətinə həll elə. İlahi pərvərdigara, İslamın bayrağın uca qərar ver.
İlahi, sıxıntıda olan möminlərimizin işlərinə fərəc inayət elə. İlahi, özlərinə və ailələrinə səbr əta elə. İlahi, vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. İlahi, vətənin keşiyində olan əskər və zabitlərimizi yerin göyün bəlasından hifz elə. İlahi, düşmən tapdaq altında olan torpaqlar və məxsusən Qarabağımızı azad elə. İlahi, İmam Zaman ağanın zuhurun təcil elə. Muhammed, Ali Muhammed'e salavat.